Rusiya prezidenti Vladimir Putinin Sibirdə istirahət zamanı çəkilən maraqlı görüntüləri yayılıb. Kanal 13 Unikal Orqa istinadən xəbər verir ki, dövlət başçısının istirahəti ilə bağlı görüntüləri Rusiya 1 kanalı yayımlayıb. Tayqaya Müdafiə Naziri Sergey Şoygu ilə birlikdə gedən Putin qayıqla çayda üzüb, balıq tutub, dağlarda gəzərək gilə meyvə yığıb. Onunla birlikdə açıq havada çay içiblər. Bununla yanaşı canlı təbiəti də canlıları da seyr ediblər. Həmin görüntüləri sizlərə təqdim edirik.